Deyirəm ki, Abbas elə müğənnidir ki, həyatında iki dönəm baş verir. Bir baxırsan, eləcənə müğənni olur, bir də baxırsan, idmançı müğənni olur. İndi həyatının idmançı müğənni dönəminə yaşayırsan, bayaqdan istəyirəm, deyim, sonra deyim, qoy, deyim. Çox yaxşı görünürsən, maşallah, rahat trenerli eləyə bilərsən Elşənə. Məncə, məşğul ol. Təcrübəm var. Onu öz günübə sal. Müəllimimdən Mansur Şərifov, yeri gəlmişkən salamlayıram mənim idman müəllimim. Artıq 10 ilə yaxındır mənim müəllimimdir. Düzdür, indi sərbəst məşq eləyirəm. Çünki ondan aldığım təcrübə kifayət edir ki, yəni istədiyim formada daim qalım. Həm qidalanmamda, həm gündəlik sağlam həyat tərzimdə daxil olan idmandır. Yəni, bu mütləqdir. Yəni, harada oluramsa olsun. Oğlum, mən artıq vərdiş eləmişəm. 10-cu aydır stabil yenə. Əvvəlki pandemiyadan öncəki həyat tərzim davam edir. Yəni, bu pandemiyada daha çalışdım ki, özümü saxlayım, bitəri nə tərsə, evdə məşq eləyim, amma alınmırdı. Yəni, hamımız bilirik ki, o qapanma dövründə yəni, bir sıxıntı oldu, bir stres oldu, işsizlik. Yəni, pul qazanmaq yox, işsizlik. Yəni, biz incəsənət adamları musiqini sevən, aktorluğu sevən, yəni, fərqi yoxdur, peşəsini sevən insan əslində, evdə otura bilmir. Əslində, bu bilirsən nədir? Yemək üçün tapdığım bəhanə. Amma haradasa da hə, çünki 5-6 il necə səhər tezdən eyni yemək yiyəsən. Anam axırda döndü belədir. Abala, deyib, bəlkə başqa bir şey bişirim yiyəsən. O gündən başladı. Yox, mən məsəl üçün, gündə eyni yemək yiyirəm, düzdür. Hər dəfə elə bilirim ki, bir gün badımcan dolması yedim, dünənləri yarpaq dolması yedim, bir günləri qazan kotleti yedim. Yəni, mənim üçün eyni yemək hər dəfə başqa bir yeməyin dadını elə bir verir. Aha, yəni, mən özümə yəni, rahatçılıq tapa bilirəm o qidalanmayla. Əslində olmaz. Gördün ki, çox istəyirsən, biraz olar. Yo, mənim iradəm çox güclüdür. Biz Novruz bayramında Abbas gilləydik. Deməli, Allah Gəncədə, Gəncədə. Allah malına bərəkət versin. Bilirsiniz də maşallah. Abbas o qədər belə geniş, gözəl süfrə açır dostlar gələndə. Özdə bayram süfrəsi ola. Mən onun iradəsinə heyran qaldım. Doğrudan. Biz yedik, özdə öz ürəyi nə istəyir? O tamah var axı. Yemir bey, bir dənə bundan yedən ola. Abbas doydum. Yo, sən Allah, bir dənə onu da ye. Ye, burada nə var ki? Adı yemək yaxşı gözün yedə. Nə istədik? Hələ əlavələr də istədiklərimizi gətirdi. Yəni, mən o boyda iradəli adam maşallah, çox nadir hallardır. Maşallah, maşallah. Bu endorfin var, ha. Zəhr mara qalmış. Gedib oturub adamı düzü mədəsinin içində deyir, məni xoşbəxt elə. Valla, çox sən xoşbəxtli idmanda tapıb da. Ha, yersə, bir də bağırsa ki, oha, yeyim sən. İnsanı 4 şey kökəldir. Bəli. Yuxusuzluq nə gətirir? Stres. Ona görə yuxu marmı soxudur. Stres də nə gətirir? Çoxlu yemək, şiriniyyata meyilli gətirir və ondan sonra da hər şey pozulur. Görürsən ki, yox, elə yeyib içmək hamısından yaxşıdır. Amma vaxt ötdükcə başa düşürsən ki, bu mənim sonuncu kökəlməyim idi. İnşallah 100% sonuncu kökəlməyim idi. Çünki mən anladım ki, mən, məsəl üçün, illər öncə məşğul olduğum idman, o məndə olan o taqət indi bilsən daha çox mənə əziyyət verir. Yəni, bu səfər mən düzdə əziyyət çəkmədim, o qədər də əziyyət çəkmədim. Amma məsəl üçün, bu arıqlamağın prosesi bundan öncəkində daha rahat idi. Niyə? İndi çünki, daha çətin oldu. İndi çətin oldu. Çünki yaş ötdükcə başa düşürsən ki, məsəl üçün, əzələ elə də gənc olduğunda ki, geri kimi qayıtmır. İnkişaf etmir. Maddələr mübadiləsi. Bəli, yəni o maddələrin mübadiləsini tez onu sürətləndirmək olmur. Ona görə şükür olsun. Vərdiş eləmişəm, əladır, hər şey yaxşıdır. Çox rahatam.